Başı-Quba yolunun Şabrandan keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Yük maşını yolda hərəkətdə olarkən eyni istiqamətdə hərəkətdə olan VAZ-21099 markalı minik avtomobilinə çırpılıb. Nəticədə minik avtomobilində olan 5 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Yaralılar xəstəxanaya yerləşdirilib. 2 nəfərin vəziyyəti ağırdır. Qəzaya düşən şəxslərin Xaçmaza istirahətə getdikləri bildirilir. Faktla bağlı araşdırma aparılır. Cəfər Talıb, Sümbül Hüseynova, APA TV.